İsrail Türkiyə ilə əlaqələri bərpa etməlidir. Mətbuat ajansı xəbər verir ki, İsrailin nüfuzlu Haaretz qəzeti belə çağırışla çıxış edib. İsrailli siyasətçilərə artıq Türkiyə ilə yenidən dost olmağın vaxtı çatıb çağırışı edən qəzet, münasibətlərin bərpasının Təl Əviv üçün önəmli olduğunu vurğulayıb. Məqalədə qeyd olunur ki, əlaqələrin bərpası İranın regiondakı təsirini tamamilə azaldacaq. Müəllifə görə Təl Əviv də bunun üçün çalışır. Məqalədə bildirilir ki, Türkiyə ilə İran düşmən deyil, amma Ankara və Tehranın Suriya və İraqdakı mövqeləri üst-üstə düşmür. Erdoğan İsrail ilə əlaqələri bərpa etməyə normal yanaşır. Amerika Birləşmiş Ştatları administrasiyası da bu məsələdə Ankara'ya təzyiq göstərməyə çalışır. Yenidən güclü diplomatik əlaqələrin qurmağın vaxtıdır.